Ve bugün olan sonuncu şərkimizi sizə təqdim edəcəm. Söhbət musiqisi Tofiq Quliyevə, bizim görkəmli bəstəkarımıza, sözləri isə Ənvər Əlibəyliyə aid olan Bakıya həsr olunmuş gözəl mahnıdan gəlir. Bakıya həsr olan o qədər mahnılar var ki, onların sayı çoxdur. Amma onlar arasında Bakı əziz şəhər, mehriban diyar bu mahnı əlbəttə ki, bu mahnılar arasında xüsusi seçilir və birinciləri sırasındadır. O ki, qaldı Tofiq Quliyevin kino yaradıcılığına. Bildiyiniz kimi, o onlar da filmə musiqi bəstələyib və həmin mahnılarda o qədər gözəl mahnılar səslənib ki, onların hər birisi demək olar öz müstəqil həyatını yaşayıb. Bu mahnı isə 1955-ci ildə çəkilmiş Bəxtiyar kino filmindəndir. Bəxtiyar filmində bir qızıl üzük mahnısı istisnadır. Onun sözləri Rəsul Rzanındır. Digər mahnıların sözləri isə elə Ənvər Əlibəyliyə məxsusdur. Bu mahnını vaxtilə Tofiq Quliyevin müşayiəti ilə Rəşid Beybudov 1987-ci ildə daha dəqiq desəm Bakı və Bakılılar adlı Yaşıl Teatrda baş tutmuş konsertdə canlı ifa edib. Özü də Tofiq Quliyev özü rayəldə müşahidə edir Rəşid Beybudovu və Rəşid Beybudov artıq yaşlanmış idi, amma buna baxmayaraq öz şövqlü bir ifası ilə, gözəl səsi ilə bu mahnını tamaşaçılara təqdim edir. Bax, elə həmin ifa ilə sizə hələlik deyirik. Bakı əziz şəhər mehriban diyar, sinəngdə boyatıb oldum bəxtiyar. Sən deyil keş kimi yadigarı var. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Gözəl Bakı, baxdıqca doymuram gözəlliyinlə, şirin nəğmə qədər sevimlisən sən. Hər yerdə, hər yanda deyəcəyəm mən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Sən mənim söhbətim, şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən. Gözəl Bakı, Баку, милей тебя и роднее нет. В твоих объятиях я вижу счастье свет. Ты первая любовь юных моих лет. Мой город красоты и счастья и мечты. Мое богатство ты, Баку родной. Мой город красоты и счастья и мечты. Мое богатство ты, Баку родной, Баку родной, Баку родной. Эй-эй!